Əgər belə bir hadisələr olursa, yəni Allahın yəni varlığı niyə görsənmir? Yəni Allah Taala yəni niyə onları qorumur? Müsəlman ölkələrində belə zərzələ olur. Yəni əgər Allah varsa, belə bu kafirlərin başına gəlsin, müsəlmanların başına gəlməsin. Yəni belə bir hadisələrdə fürsətdən istifadə edib ateizm. Qəribədir vallahi. Onda belə çıxır ki, sabahları Avropada zəlzələ olsa, deməli Allah var. Belə çıxır. Budur məntiq. Budur ağıl. Belə deyirlər, düz deyir. Nəyə görə müsəlman ölkələrində müsəlmanlar həlak olur? Avropada heç görməzsən belə şeylər. İndi sabahları Avropanın hər hansı bir ölkəsini tsunami bassa, külək, fəlakət, zəlzələ, onda sən demə Allah var imiş. Belə çıxır onda. Yəni Allahın var olmasını, yox olmasını bununla ölçmək səfəhliyin son dərəcəsidir yəni. Hansı məntiqdir, hansı əqildir bu? Qardaşım, bax, mən bir şey deyim. Ümumiyyətlə, İslam düşmənləri, xüsusilə ateistlər, onlar belə məqamlardan istifadə edib iman əhlinə, iman gətirənlərə şübhə salırlar. Nə ilə? Şərrin mövcud olması ilə. Yer üzündə şərrin mövcud olmasını dəlil gətirib deyiblər ki, iman əhlinə. Allah yoxdur. Allah olsaydı qarşısını alardı. Qarşısı alınmır. Deməli, buna gücü çatan biri yoxdur. Yəni, Allah yoxdur. Belə də deyirlər, vallahi, bax, belə deyir. Deyir ki, vücudu şər dəlilun alə ədəmi vücudil xaliq. Şərrin var olması dəlalət edir ki, göstəricidir ki, sən demə xaliq yoxdur. Olsaydı qarşısını alardı. Onlar, ateistlər, bu şübhə ilə gəliblər. Bu şübhədir. İmanı zəif olan müsəlmanları, elmi az olan müsəlmanları belə aldadıblar. Daima. Biz buna bir çox yollarla cavab verə bilərik. Bu şübhəyə. Ateistlərin gətirdiyi. Lakin bir neçəsini mən qeyd edim. Siz inşallah diqqətlə qulaq asın. Ola bilsin, faydalı olsun. Bu qövüm, bu tayfa iddia edir ki, şərrin olması dəlalət edir ki, Allah yoxdur. Onda biz deyirik ki, rahat şəkildə xeyrin də olması yer üzündə dəlalət etsin ki, Allah var. Deyə bilərik yoxsa yox? Hə, sən deyə bilərik? Əlbəttə deyə bilərik. Sən şərrin olması ilə əsaslanırsan ki, Allah yoxdur, mən də sənə deyirəm ki, onda yer üzündə xeyirlərin olmasını dəli gətir, denə ki, sən demə Allah var. Nəyə görə mən bunu deyə bilmərəm? Bir halda ki, Fərhal, bir halda ki, yer üzündə şər daha çoxdur, yoxsa xeyir? Əsl xeyirdir, qardaşım. Şər sonradan gəlir də. Yer üzünün əsli xeyirdir. Şər sonradan gəlir. Bir halda ki, bu daha çoxdur. Belə bir misal verim, hətta başa düşəsən. Var xəstə, var sağlam. Bunlar xəstə insanların olmasını dəlil gətirib deyiblər ki, şikayət xəstə. Allah yoxdur. Olsaydı, belə olmazdı müsəlmanlar. Yer üzündə sağlam çoxdur, yoxsa xəstə? Sağlam daha çoxdur. Məsələn, xəstəxanaların içərisində olan insanlar çoxdur, yoxsa xaricində? Xaricində daha çoxdur. Səhhəti yerində olan, gözəl yaşayış içərisində sağlam yaşayan insanlar daha çoxdur. Nəinki xəstə insanlardır. Deməli, sən demə Allah var. Nəyə görə bunu istidlal edə bilmirsən ki? Nəyə görə etmirsən ki bunu? Başa düşdü nə demək istəyirəm, qardaşım? Yəni, sən belə deyirsən, mən də belə deyə bilərəm ki, Allah var onda. Razılaşırsan bununla? Razılaşmır bununla? Yaxud, məsələn, bir uşaq xəstə doğulur.
şikəst oğulub. Şikəst oğulub belə deyək. Ayağın biri yoxdur. Ona əsaslanır. Deyir ki, Allah yoxdur, Xaliqi yoxdur, Yaradan yoxdur. Olsaydı belə yaranmazdı. Yəni bir insanın bədəninin bir üzvünün olmaması ilə Yaradanı inkar eləyir. Həmin insanda yüzlərlə faydalı üzvlərin, bədənin üzvlərinin olması ilə Yaradanı ispat edə bilmir. İnsanın ayağı yoxdur, qəlbi var, bədən üzvləri var daxilində, böyrəkdir, ciyərdir, nə bilim, qulaqlarıdır, gözləridir, başıdır, əlidir, ayağıdır, burnudur, hiss edir. Bunları görmür. Elə bunların var olması ilə deyirəm ki, Allah var da. Yəni, bu qədər nemətlərin içərisində bir nemətin olmaması, məsələn, ayağın biri yoxdur. Deyir ki, Allah yoxdur. Müqabilində isə yüzlərlə bədən üzvünün, sağlam bədən üzvünün olmasını istidlal edə bilmir. Niyə? Yəni, bu onu görsədir ki, yəni, onların bu şübhəsi batildir. Yəni. Yəni, hansı şübhəsi? Şərrin olması dəlalət edir ki, yəni xəstəliklərin olması dəlalət edir ki, yaradan yoxdur. Biz deyirik ki, bu şübhə batildir. Onda xeyirlərin olması da dəlalət etsin ki, sənə görə. Allah var. Məntiqsizdir. Yəni, ağılsızlıqdır. Bundan əlavə. Bunlar deyirlər ki, bu qövüm, bu tayfa, bu elə bir şərdir ki, yer üzündə şər var. O şərrin arxasında zərrə məsləhə yoxdur. Xeyr. Allah eləmiş olsaydı, nəsə bir xeyir olardı. Arxasında bir xeyir güdülərdi, məsləhət olardı. Məsləhə deyirlər buna. Abdurrahman məsləhə. Elə təqdim edirlər ki, cəmaata şərdir yer üzündə. Gətirirlər misallar, bir misal, iki misal, ora dağıldı, bura dağıldı və bunun arxasında heç bir məsləhə yoxdur. Biz deyirik ki, bu da batildir. Bir işin arxasında məsləhənin olub-olmamasını bilmək üçün sənin elmin daha geniş, əhatəli olmalıdır yoxsa yox? Hə? Olmalıdır. Sən nə bilirsən, arxasında nə dayanır? Arxasında nə dayanır onu bilmək üçün xeyrin, bu şərrin arxasında xeyir var yoxsa yoxdur, bu məsləhə var yoxsa yoxdur, sənin elmin hansı dərəcədə olmalıdır? Vasiə, mühit olmalısan sən. Hər şeyi əhatə etməlisən. Dəqiqliyi, həqiqəti görməlisən hər tərəfdən. İndi baxaq, səndə bu cürdür yoxsa yox? İnsanda bu cürdür? İnsanda bu cür deyil. İnsan naqisdir. İnsan elmi azdır. İnsan zəifdir. Və mə utitum min ilmin illə qalilə. Sizə yalnız az bir elm verilib. Sən nəyə əhatə eləmək istəyirsən ki? Sən nəyə əhatə eləmək istəyirsən? Bax, belə deyim, bir misal deyim, hətta başa düşəsən. Bax, Həsən, biz burada oturmuşuq, düzdür. Uzaqdan görürük ki, uzaqdan, iki nəfər kişi, bir uşağı tutub ayağını kəsir. Uzaqdan görürük. Ayağını kəsir uşağın. Mücərrət görmək ilə, baxmağın ilə, sən hökm verə bilərsən bunun, bu xeyir yoxsa şər. Verə bilər ağıllı adam, yoxsa yox? Yox. Niyə verə bilməz? Bəlkə qan qırığına var. Əhsən, maşallah, Allahımma bərik. Düz deyil, bəlkə elə həkimdir. Bəlkə elə bir vəziyyətə düşüb ki, elə bir xəstəliyə məruz qalıb ki, onun həyatının sağ qalması ayağının kəsilməsi ilədir. Bəlkə atası da elə rəhmidir, həkim, rəhmi gəlib, şəfqəti gəlib, həkimdir. Ayağını ona görə kəsir ki, sağ qalsın uşağı. Yəni, görmək olmur da bunu. Bunu həqiqətini tam şəkildə, arxasında nə dayanır, onu görmək üçün mücərrət baxış bəs eləyir, eləmir. Elmin əhatəli olmalıdır səni. İndi sən deyirsən ki, məsələn, ateist nəyinir? Baxır bu aləmə, görür şərdir. Deyir, arxasında xeyri yoxdur. Haradan bilirsən ki, arxasında xeyri yoxdur? Axı, səni elmin əhatə eləməyib hər şeyi. Heç edə də bilməz hər şeyi. Deməli, bu ağılsızlıqdır, bu məntiqsizlikdir. Baş sala bildim, əxi. Bu çox önəmlidir.
Bundan əlavə, sən rahat şəkildə deyə bilərsən ki, belə bir qayda var. Qaydaya diqqətlə qulaq asın. Yaradılanların naqis olması yaradanın kamil olmamasını lazım etmir. Başa düşdünüz? Vaddehu aksar. Başqa cür desək, yaradılanların naqis olması o demək deyil ki, yaradan naqisdir. O deməkdir? O demək deyil. Əqlən, məntiqlə heç bu deyil yəni. Bunu məntiqlə görmək olmur. O ki, qaldı şəriyyətlə. Misal lazımdır, düzdür. Məsələn. Var iş, görünən iş. Var işi görən, işi görən. Düzdür. Məsələn. Gedmişsən bir evə, evə. Villadır, qəsirdir, böyük. Girmişsən içərisinə, otaqlardır. Onlarla otaqdır. Mənzərə, gözəl aboylar, gözəl rənglər, dizaynı, gözəl şəkildə. Hər otaqlarda yataq dəstləri, axırıncı modellərlə düzəlmiş, istifadə olunmuş avadanlıqlardır. Baxanı heyrətə gətirir. Heyran qalır adam, təəccüblənir. Bu nə işdir belə? Hər otağa gedir, eyni şeydir. Hər otağa gedir, eyni şeydir. Eyni dizayn, təəccüblənir. Villadır, qəsirdir. Görür, baxır ki, bir görmədiyi bir otaq var orada. Gəyib baxmayıb ora. Gəyib açır, baxır ki, pərən-pərən də otaq. Zibil. Aboylar yazılıb, çirkin, pisi gəlir. Dağılıb otaq. Bunu görəndə mən deyirəm ki, bu evi tikən kimdirsə, nə axmaq adamdır bu. Bunun tikdiyi evə bax. Məqbuldur yoxsa yox? Əqlən. Məqbul deyil bu. Nəyin ki, ateistlər deyiniblər. Biri var, görülən işin naqis olması, işin, işi görənin naqis olmasına dəlalət etmir. Bunlar nəyin ki, belə etməyiblər? Bunlar görülən işin naqis olması ilə işi edəni inkar ediblər. Öz-özünə olub deyib, belə şey yoxdur, bunu heç kim düzətməyib. Yəni, ateistlər aləmdə, dünyada naqisliklərin, bu şərrin var olması ilə deyiblər Allah naqisdir, yox, deyiblər Allah yoxdur. Bu, ümumiyyət ağılsızlıqdır bu, yəni. Bu, məqbul deyil, yəni. Elə bir sən gəlib deyirsən ki, o evin içərisində bu otağı görüb deyirsən ki, o gündə görürsən otağı deyirsən ki, ümumiyyətlə bu binanı dikən yoxdur, yəni. Bənnası olmayıb bunu. Nə var, nə var bu otaq? Pis gündədir. Öz-özündə yaranıb. Bu bənnası yoxdur. Naqis otağı görəndən sonra gəldiyin fikirdir. Biz deyirik ki, bu məqbul deyil. Məqbul hansı ola bilərdi? Məqbul necə ola bilərdi? Məqbul o zaman olur ki, ola bilərdi. Sən deyəsən ki, bunu kim tikibsə, kim bina edibsə, nə gözəl zövqü var, nə gözəl, məsələn, düzəldib, istedadı, tərifləyirsən, tərifə layiqdir. Düzdür? O otağa da, o otağa nə deyirsən? Deyirsən ki, yəqin indi özünün bildiyi bir nəsə var, bildiyi bir hikmət var, məqsədlə eləyib, qəsdi var o otağı, bu gözəllikdə evin içərisində o otağı belə saxlamaqda yəqin özünün bir qəsdi var. Gəlin baxaq görə nə ola bilər versiyalar? Ola bilər buna görə, ola bilər buna görə. Hə, bu məqbuldur yoxsa yox? Məqbuldur bu. Ola bilər məsələn uşaqlarını cəzalandırmaq üçün o otağı saxlayıb, müəyyən səbəblər, ola bilər buna, ola bilər. Amma demək ki, o otağın olması dəlalət edir ki, bunu tikən axmaqdır. Bu məqbul deyil bu. Məqbuldur yoxsa yox? Məqbul deyil. O ki, qaldı hələm deyəsən ki, ümumiyyətlə bunun banisi yoxdur yəni. Yaxud, məsələn, başqa bir misal deyim, Fərhad. Bir şirkətdir, iki cihaz istehsal edib. Bir şirkətdir, iki cihaz istehsal edib. Bir cihaz son dərəcədə idealdır. Son dərəcədə idealdır. Yəni, baxanları heyrətə gətirir.
mat qoyur adamı. Dəhşətə gəlirsən. Biri isə eyni şirkətdir. Biri isə ona çata bilmir. Xüsusiyyətlərində, xarakterində. Yəni ondan aşağıdır. Adi bir cihazdır. Sən bunu görüb deyirsən ki, bu kim istehzal eləyibsə bədbəxt axmaqdır yəni. Naqis görüb, qardaş bunu o şirkət həmin ikinci cihazı da onu da istehzal edən odur. Ola bilər hər hansı bir məqsədə görə bunu edib. Məqbuldur. Bu başa düşüləndir yəni ki, məqsədi var bunu buna görə istehzal edib. Yoxsa sən bu naqisi, zəifi görməklə deyirsən ki, yəni onu icad eləyən yoxdur. Bu məqbul deyil yəni. İndi nə demək istəyirəm? Qardaşım, yer üzündə bu qədər Allah subhanahu ve teala milyonlarla gözəllik yaradıb, dəqiqliklər var. Bu milyonlarla dəqiqliklərin içərisində bir neçə, məsələn 5, 10, 100 şər naqisliyi görüb, demək ki, bunu yaradan yoxdur, bu məqbul deyil yəni. Bu məqbul deyil. Sunallahi, əllədi ətqana kullə şey. Bu, Allah subhanəhu və teala hər şey kamil, bunu hər şey kamil şəkildə yaradan Allahdır subhanəhu və teala. Başını qaldırıb baxırsan dünyaya. Nə qədər milyonlarla gözəlliyi var. Dəqiqliyi. Və bunun müqabilində bir neçə şərri görürsən. Şər, naqiz şeylər burada var. Yəni bu gözəllikləri görüb istidlər etmirsən ki, Allah var. Amma bir naqisliyi görüb deyirsən ki, sən demə, bu varsa deməli yoxdur. Biz deyirik ki, bu məqbul deyil bu. Bu məqbul ola bilməz. Ona görə qayda nə oldu? Yaradılanların naqis olması, yaradanın naqis olmasına, naqis olması demək deyil. Bu əqlən bu deyil, məntiqlə bu deyil yəni. Yaxud yaradanın kamil olmamasını lazım etmir yəni. Yəni Allah subhanahu ve teala'nın bildiyi hikmət var. Edir. Bundan əlavə. Qardaşım, bunlar ateistlər Rəbb məfhumunu düz başa düşməyiblər. Siz heç bilirsiniz ateistlərə görə Rəbb məfhumu, Rəbb nə deməkdir? Əslində Rəbb, necə də brav, Rəbb. Rəbb, Rəbb kimdir? Rəbb kim ola bilər? Kim ki, gücü var, qüvvəti var, istədiyini edir, istədiyi hökmü verir, sultanlığı, Rəbbdir də, sultanlığı var. Rəbb budur, düzdür. Güc, qüvvət sahibi. Rəbb. Rəbb budur. Bunlara görə Rəbb bilirsiniz nədir? Alət. Xidmət edən. Rəbbi bu cür başa düşüblər. Rəbb. Ateistlərə görə Rəbb belədir. Onların bütün istəklərini versin. Anca yaxşılıqlar eləsin və bütün pislikləri bizdən uzaqlaşdırsın. Bütün şəhvətlərimizi ödəsin. Nə istəyir versin, momentində versin. Belə Rəbb olar subhanallah ilə azim. Bu Rəbbdir yəni. Buna Rəbb deyirsən sən. Onların Rəbbi budur. Rəbb məfhumu onlarda budur. Ona görə də nə deyirlər ateistlər yer üzündə? Belə Rəbb İstədiklərini görmürlər axı. İstədiklərini görmürlər deyə, ala bilmirlər deyə, əziyyətlər çəkirlər deyə Rəbb yoxdur. Amma halbuki Rəbb güc-qüvvət sahibidir. Rəbb istədiyini edəndir. Mülkündə istədiyini edir. Məsələn, belə deyim də, Fərad. Bir patişahdır. Mülk sahibi. Seyyiddir, ağa. Məlik. Və bütün əl altında olanlar var. Bu yer onundur, bu mülk onun sahibidir. O, nə vaxt mülkün sahibi olan adlanır? Məsələn, evin Rəbbi. O, istədiyi nedir orada? Tam gücə sahibidir orada. Sözünü qabağına söz qoyan yoxdur orada. Hə, bu evin sahibidir yəni, Rəbbidir. Hə, düzdür, Rəbb budur da. Onlara görə Rəbb bu deyil yəni. Onlara görə Rəbb xadimdir. Xidmət edəndir yəni. Bunların şəhvətlərinə xidmət etsin. Etmirsən ki, cüzi bir zərər toxunsun, Rəbb yoxdur. Rəbb yoxdur deyir. Allah yoxdur deyir. Bu ateistlərin məfhumudur yəni.
Bundan əlavə. Allah'a, Allah'a. Bunu yadda saxlayın. Bunu yadda saxlayın. Vallahi, nə qədər insanlar var ki, yer üzündə. Onların ateist olmasına səbəb, yaxud yollarını azmaqlarına səbəb, şeytanın bu qapıdan daxil olmasıdır. Hansı qapı? Allah'ın hikməti. Nə mənada? Şeytan onlara gəlib vəsvəsə edib. İstər insanlardan olan şeytanlar, istər cinlərdən olan şeytanlar. İnsanlardan olan şeytanlar gəlib iman əhlinə deyiblər ki, burada görsət Allah'ın hikmətini, burada görsət hikmətini, burada görsət hikmətini. Deyə bilmirsən ki, hikmətini. Bəyan edə bilmirsən ki, mənə. Deməli, yoxdur Allah. Bu qapıdan daxil olublar. Hikmət, Allah'ın hikmət qapısından daxil olublar. Vallahi, nə qədər insanlar imandan xaric olublar buna görə. Nə qədər insanların hal-hazırda ateist, mülhid qalmalarına səbəb var ki, budur. Hikmət mövzusu, illə, səbəb. Gətirə bilmirsən ki, deməli, yoxdur Allah. Deməli, yoxdur Allah. Ona görə, yadda saxlayın. Allahın kitabı, Quran, açıq, aydın şəkildə dəlalət edir ki, vallahi, yüzlərlə, bəlkə də minlərlə yerdə dəlalət edir ki, Allah həkimdir. Allah hikmət sahibidir. Vallahu əzizun həkim. İnnallaha əlimun həkim. Allah həkimdir. Nə qədər belə ayələr var ki, ispat edir. Qəti'i dəlillərlə Quran ispat edir ki, Allah həkimdir. Həkim nə deməkdir? Hər şeyi öz yerinə qoyan əbəs. Heç nə etməyən əbəs. Boş yerə, mənasız, əbəs, elə belə etməyən həkimdir. Düzgün yerində qoyan həkim. Allah da həkimdir. Ona görə hər şeydən qabaq sən dəqiq olaraq bunu əqidə olaraq qəlbində əkməlisən, etiqad etməlisən buna. Rəbbimiz həkimdir. Lakin hikmət mövzusunda bu qaydanı yadda saxlayın. Həsən, bu qaydanı yadda saxlayın. Hikmətin əslini bilmək ki, Allah hikmət sahibidir. Bəs edir, kifayət edir təfsilatını bilməməyə. Və nə deməkdir bu söz? Qaydadır bu. Allahın hikməti var. Bunu bilmək, əsl olaraq etiqad etmək, bəs edir, kifayət edir bütün feillərində olan hikməti bilməyəsən. Əhsən, bəs edir bu. Əsl olaraq bilmək ki, Allah həkimdir, bəs edir. Bəli. Deməli, hər etdiyi şey hikmətindir. Əhsən, Allah subhanəhu və teala həkimdir deyəndə, Allah feillərində həkimdir. Allah şəriətində həkimdir. Allah hökmlərində həkimdir. Allah təqdir etdiklərində həkimdir. Hər şeydə Allah subhanəhu və teala hikmət sahibidir. Biz bilirik bunu. Rəbbimiz budur. Lakin, bir insan gəlir, hikməti görə bilmir. Lakin, ola bilər ki, sən orada olan hikməti görə biləsən və ola bilər ki, görə bilməyəsən. Yəni, görə bilməsən, o demək deyil ki, Allah subhanəhu və teala həkim deyil. Bu, məqbuldur yoxsa yox? Vallahi, billahi, nə əqlən məqbuldur, nə məntiqlə məqbuldur bu, nə də şəriyyətlə. Məsələn, bir misal deyim. Sibüveh, eşitmisiniz? Nəhv alimi, lügət alimi, qramatikanın, belə deyə, şahı, lügət elmi, ərəb dilinin, elminin atası. Sən də ərəb dilini bilənsən, müəyyən qədər bilirsən qaydalar filan. Düzdür? Götürdün kitabını oxudun. Oxudun, oxudun, orada 4-5 sətir, baxdın ki, nəsə başa düşmürsən. Olur da normaldır da başa düşmədin. Heç nə bilmir. Yaxud, nəyin gecəsində bilmir? Əslən belə insan olmuyor həyatda. Məqbuldur bu? Başqa misal deyim, hətta tam başa düşəsən. Məhəmməd Füzuli. Kim olub? Şair. Qəzəlxan. Və sənin hesab eləyək ki, qəzəldən biraz başın çıxır. Bu şeiriyyatdan, əruz vəzinindən biraz anlayışın var, başın çıxır. Götürdün, Məhəmməd Füzulinin bir kitabını oxudun. Divanlarından birini... Divanlarından birini götürdün, oxudun. Oxudun, oxudun, gördün ki, orada elə dəri yazmaxı. Elə şeylər var ki, yazıb. Yəni, bu, türk dilində də var, yəni.
Azərbaycan dilində yazıb, fars dilində. Hesab elə Azərbaycan dilində götürüb oxuyursan, sən də bu aləmdən, bu şeiriyyat aləmindən başın çıxan adamsan. Özü belə hiss eləyirsən. Oxudun, oxudun, oxudun. Bu şeylər başa düşmürəm mən. Nə deyir burada, nə demək istəyir? Qəzəldən başı çıxmır bunu. Məqbuldur? Vallahi məqbul deyil bu. Yəni biz burada danışırıq nəyi Fərhad? Əqlən, əqlən. Bu gövmə əqlən yaxınlaşırıq yəni. Heç əqlən dediyin məqbul deyil sənin. Üstəlik hələ deyəsən ki, belə bir insan olmayıb uydurmadır həyatda. Nə var, nə var sözünün? Hikməti orada, o sətirdə olan hikməti. Hikməti görə bilmirsən ona görə. Mən, vallahi bu məqbul deyil yəni. Məqbul deyil bu. Subhanallah ilə necə deyə bilər insan bunu? Yəni, Allahın feillərində hər hansı bir hikməti görməmək, o demək deyil ki, Allah da zalimdir yəni. Yaxud yoxdur yəni, əslə. Bunlar inkar edirlər, yoxdur. Bunlar demirlər, naqisdir. Bunlar nə deyirlər? Yoxdur. Yoxdur deyir. Yəni, şərri görməklə deyir, yoxdur. Hikməti bilməməklə deyir, görürsən, bilmirsən ki, hikməti. Demək, öz-özünə yaradılıb. Səbəbi deyə bilməyəndə. Bundan əlavə, biz, Abdurrauf, rahat şəkildə belə deyə bilərik, yoxsa yox. Burada vücud, Allahın mövcud olması axtarılır, yoxsa sifəti. Kim deyər bunu? Ən çox bu mərhəmət sifətini gətirirlər, bu zəlzələr, yəni o sifət varsa niyə yazıldı, ölürlər? Yəni, adil deyil, ədalətli deyil, Allah zülm edir. Əhsən, başa düşdün, düz gördü, necə? Burada əslində nə axtarılır? Axtarılmalı. Yəni biz münaqişəyə xatir, yəni qoyuruq özümüzü o məqama, hətta başa salmaq üçün. Əslində Allah Subhanahu və Taala, Taalallahu anizzulmi uluvan kebira. Allah təala zülmdən münəzzəhdir. Allah Subhanahu və Taala adildir. Lakin biz başa salmaq məqsədi ilə deyirik. Əslində nə deməlidir? Allah yoxdur, yoxsa Allah var düzgün eləmir? Elədir mən, mərhəmətsizdir, nəsə deyir. Sən qardaşım, burada bəhs, sifətlərin sifət bəhsidir. Var olub olmaması bəhsi deyil. Yəni, yer üzündə niyə uşaqlar ölür, qırılır? Niyə belə demirsən ki, niyə Allah onların ölməsinə icazə verir, niyə qarşısını almır? Bu, amma sən deyirsən ki, qırılır deyə, deməli yoxdur. Niyə? Niyə? Bu məntiqdir bu yəni. Sən varlığı ispat elə, ondan sonra bu söhbəti həll eləyək. Nə Allah var, sən demirsən axı Allah var, mövcud elə yaradanı, ondan sonra bəhs eləyək bu nöqtəni. Allah zülm edəndir, zalim diyorsa adildir, bunu danışaq gəl. Amma sən o neyiniyir? O bunu görməklə sifəti yox, varlığı inkar edir. Bu da deyir ki, məqbul deyil bu, məntiq deyil bu yəni. Bundan əlavə, bu qövüm, qardaşlar, xülasə, çox uzatmayın, belə başa düşürəm ki, başa sala bildim mövzunu. Bu qövüm, sonda bir məsələni qeyd edeyim, bu qövüm hər şeyi bu dünyada görür. Ateistlər, yadda saxlayın. Yəni, bu işgəl, bu problem, yəni, niyə belədir, deməli belədirsə Allah yoxdur. Mömindən eşidərsən, yoxsa yox? Yəni, müsəlmandan belə şey... Eşitmərsən, bu söz atılıb o insanlar tərəfindən ki, o insanlar əslən axirət diyarına inanmır. O insanlar nə var, hər şeyi bu dünyada görürlər. Rahatlığı, ləzzəti, firavanlığı bu dünyada və dünyanı tutub duran kimi yaşayırlar. Rahatlıqları bu dünyadadır. Bu onların sözüdür. Əgər sən iman gətirsəydin, yəni məsələ Fərhad birbaşa imanla bağlıdır. Vallahi birbaşa imanla bağlıdır. Axirətdən görmür heç nə. Bu dünyadan başqa arxasında bilmir heç nə. Bu insanın belə fikirləşməsi labüddür yəni. Mömin bu dünyaya belə baxmır. Yəni biz deyirik ki, bu dünya ona görə yaradılmayıb ki, sən ləzzət alasan, əylənəsən, sən şəhvətləri ödəyəsən və cüzü də olsun sənə, nəsə toxunmasın zərər. Bu dünya onun üçün deyil, bu dünya. Nə deyir Allah Subhanahu və Teala Mülk Sürəsində? Əlləzi xaləqəl məvtə vəl həyətə liyəbluvakum, eyyukum əhsənu əmələ. Ölümü və həyatı,
Yaradan Allah ona göre yaradıb ki, ibtila edir, sınaq edir, sınayır, ibtila diyarıdır, imtihan edir. Liya bluvakum, sizi imtihan eləsin. Deməli, imtihan diyarıdır. Arxasında əbədi mükafat gözləyir səni, əbədi cənnət gözləyir səni. Burada işgəl var, burada işgəl yoxdur burada. Yəni Allah subhanahu ve teala imtihan edir, sınayır, səbr etsən, mükafat əbədi cənnətdir. Burada işgəl var, burada işgəl yoxdur. Yəni bu əksinə xeyirdir, bu hikmətdir bu. Subhanallahil azim. Elə bil ki bir şey deyim. Biri gəlib sənə deyir ki, müəyyən qədər əziyyət verim sənə. Məsələn, bədənindən bir çimdi götürüm. Yəni də belə ən sadəsi. Dözsən, səbr etsən, kartofa 100 min atıram. Kartofa 100 min atıram. İkidən biri üz döndərər. Vallahi üz döndərməz qardaşım. Döndərər üz. Dözsən, bir neçə saniyə səbr etsən, bank hesabına 100 min atıram, aşağıda maşın səni gözləyir. Hədiyə. Kardeşim budur yəni. Müslümanlar dərk edirlər bunu. İbtiladır, sınaq diyarıdır bu. Allah subhanahu ve teala icad edib, var edib, sınayır bizi. Və səbr eləyirik mükafatı. Əbədi tükənməyən nimətlərdir. Hansı ki, burada olan heç biri yoxdur. Burada işgəl yoxdur yəni. Lakin qövmün problemi haradadır. O diyara, o diyara inanmır yəni. Axirət diyarına inanmır. Qövm buna inanmır qardaşlar. Nə varsa buradadır və rahatlığı burada görür. Bütün ləzzəti burada istəyir. İmtihan bilmir. Bilmir imtihan, əhsən. O imtihanı bilmir deyə ki, bu diyar imtihandır. O belə fikirləşir yəni. İşgəl budur yəni. Ona görə möminlən belə şey eşitmərsən sən. Çünki bilir, tanıyır Allahı. Xülasə, demək ki, Allah niyə belə edir? Qardaşım, sən Allahı tanımırsan ona görə. Sən Allahı tanısaydın, kimdir Allah? Deməzdin bu sözü. Onlar da Allahı neyə ki tanımırlar? Yoxdur deyir Allah. Və salam belə şeylərin olması labüddür. Belə şeylərin olması labüddür. Başa düşdüsə saxlayın. Yəni bu şübhə batildir qardaşım. Vallahi. Ateistlərin müsəlmanlara atdığı şübhədir. Hədəfləri, məqsədləri. Ora gəlib çatmaqdır ki, desinlər ki, Allah yoxdur. Görmürsən? Desinlər ki, Allah yoxdur.